Salam uşaqlar, bugün biz sizinlə Dimin hazırladığı 7-ci sinif az tarixi test tapışıqlarını edəcək. Bugünkü bölməmiz 1-ci yarım il üzrə yekunlaşdırılan tapışıqlar olmuşdur və variant A-dır. 1-ci sualda deyilir. 11-ci əsrdə Albaniya dövlətinin paytaxtını müəyyən edir. Uşaqlar, təbii ki də Bərdə şəhəri olmuşdur. 2-ci sualda soruşulur. Elvin diagramı uyğun bəndləri seçin. Sazilər və Şirvanşahlar dövlətidir. Birinci sualda deyil. Azərbaycan şimal torpaqları yaranmışdı. Şirvanşahlar dövləti yaranmışdı Azərbaycan şimal torpaqlarında. 9-cu əsrin 60-cı illərində meydan gəlmişdir. Şirvanşahlar dövləti meydan gəlmişdir. Yəni 861-ci ildə. Xilafətə xərac göndərməkdən imtina etmişdir. Sazilər dövləti etmişdir. Yusif ibn Saz tərəfindən. Azərbaycan torpaqları iş dəfə vahid dövlətə birləşdirmişdir. Sazilər dövlətində Yusif ibn Saz birləşdirmişdir. Dərbən səthini təmir etmişdir. Hər ikisi dərbən səthini təmir etmişdir. Keçək indi o biri vərəqimizə. O biri vərəqimizdə soruşulur. Uyğunluqlara oxularla göstərin. Birinci, Əbu Tahir. Əbu Tahir dövlətin paytaxtını yeni şəhərə köçürmüşdür. Bu 918-ci ildə baş vermişdir. İkinci, Məzban Mim Məhəmməd. Məzban İbn Məhəmməd Şərqi Gürcüstan və Şirvanşahlar dövlətinin asla salmışdı və yeni dövlətin əsasını qoymuşdu. Yeni dövlətin əsası 941-ci ildə Salar dövlətini yaratmışdı. Fəzl İbn Məhəmməd Xudafənin çövçüsü saldırmışdı 1027-ci ildə və Şəddadlar dövlətini idarə etmişdir 971-ci ildə. İndi 4-cü sualımıza keçək. 4-cü sualsa deyilir. Xronoloji adıcılığı müəyyən edir. 1-ci. Şirvanşahlar dövləti yaranması. Təbii ki, Şirvanşahlar dövləti 861-ci ildə yaranmışdır. İkinci, biz Cavanşirin Bizans imperatorları ittifak yaratması. 654-cü ildə ittifak bağlamışdır. Babəkin Xürrəmlər həyatına rəhbərlik etməsi 816-cı ildə baş vermişdir. İndi biz xronoloji adıcılığı müəyyən edirik. Birinci, iki, sonra 3, sonra da 1, 2, 3, 1. Sonra 5-ci sualda deyilir. Sxemi tamamlayın. Azərbaycanda 9 və 10-cu əsrdə yaşamış, yaranmış müstəqil dövlətlər. Birinci bizə Sazilər və Sarilər dövlətini vermişdir. Sazilər dövləti 879-cu ildə yaradılmışdır. Sarilər dövləti 941-ci ildə yaradılmışdır. Şirvanşahlar dövləti də buna aiddir. Şirvanşahlar dövləti 861-ci ildə yaradılmışdır. Bundan başqa Rəvva dövləti də yaradılmışdır və Şəddad dövləti də yaradılmışdır. İndi biz 6-cı suala keçək. Alban hökmdarı Cavanşirin xarici siyasətinə aid xüsusiyyətləri müəyyən edin. Deyil. Xilafətlə münasibətlərə diplomatik yola nizamlanması bəli, bu uyğundur. Sonra, Xəzər Xaqanı ilə sülh müqaviləsini imzalasıb. Bu da doğrudur. 7-ci 60-cı illərində. Həmçinin xilafətlə münasibətlərə diplomatik yolla nizamlanması da 7-ci 60-cı illərində olmuşdur. Ölkənin daxili müstəqilliyinin itirilməsi, xeyir. 4-cü, Bizans imperatoru ilə ərəblərə qarşı ittifaqa girməsi 654-cü ildə baş vermişdir. Keçək indi o biri vərəqimizə. O biri vərəqimizə soruşulur. Sxemi tamamlayın. Erkən 6 əsrlərdə Albaniyada mövcud olmuş torpaq mülkiyyət formalarını tapan. Dastakit və xostak olmuşdur. Keçək indi 8-ci suala. 8-ci sualda deyilir. Hərəkatın iştirakçıları arasında kəndlilər, yəni burada Xürrəmdə hərəkatı kimi göstərilir. Hərəkatın iştirakçıları arasında kəndlilər, Şəhər yoxsulları ilə yanaşı, iri feodallar, orta və iri feodallar az deyildi. Babəkin İmətgahı Azərbaycanın Qarabağ bölgəsində, yəni Bəz qalasında yerləşmişdir. Keçək 9-cu sualımıza. 9-cu sualı deyilir. Sasani dövlətinin Dərbənd keçidinin möhkəmlənməsinin əsas məqsədləri hansılardır? Əsas məqsədləri 1-ci, türklərin axınlarının qarşısını alması üçün, 2-ci isə Xəzəryanı
ərazilərini möhkəmləndirmək göstərilmişdir. İndi 10-cu suala keçək. 10-cu sualda soruşulur. İfadələr hansı şəhərlərə aid olduğunu müəyyən edin. Azərbaycanın ən böyük liman şəhəri Dərbənd şəhəri olmuşdur. Şirvan vilayətinin Dərbənd dairəsi şəhəridir. Bu Bakı, buna Bakı aiddir. Azərbaycanın ən çox tanınmış şəhəridir. Təbriz şəhəri olmuşdur. İndi 11-ci suala keçək. 11-ci suala deyil. 9 və 10-cu əsrlərə aid hadisələri seçib cədvəl yaz. Burada o biri vermizdə yazılmışdır. O biri vermizdə 9 və 10-cu əsrlə yazılmışdır. İndi burada 9 və 10-cu əsrləri seçəcək. Birincidir deyilir. Hesab ibn Xalid şah tütününü qəbul etməsi. 861-ci ildə şah tütününü qəbul etmişdir. Yəni bu 9-cu əsrdir. Bura bir aiddir. Sonra. İkinci deyilir. Slavyanlar Bardana qarət etməsi 944-cü ildə baş vermişdir. Və burada 10-cu əsrə aiddir. Sonra. Üçüncü deyil. Sazilər dövlətinin yaranması. Sazilər dövləti 9-cu əsrə 70-ci ildə yaranmışdır. Yəni 9-cu əsrə yaranmışdır. Bunu 3 aiddir. 4-cü deyilir. Dərbənd əmirliyinin Şirvanşahdan asılı salınması 10-cu əsrə aiddir. Sonra. Şamaxının Şirvanşahların paytaxtı elan edilməsi, bu da 10-cu əsrə aiddir. 5-ci deyilir. Şamaxının Şirvanşahların paytaxt edilməsi 10-cu əsrə aiddir. 5-ci buna uyğun deyil. Sonra 13-cü sualda deyilir. Mənbəni oxuyun və suallara cavab yazın. İndi siz bu mənbəni oxuyarsınız və suallara cavab verəsiniz. İndi mən sizə suallara cavab verirəm. Mənbə sözünüzü oxuyarsınız. Suala deyilir. Hadisə neçənci əsrə aiddir? Təbii ki də hadisə 944-cü ildə Bərdə qətliamı olmuşdur. İkincisi deyilir. Hadisələrin baş verdiyi zaman Bərdə hansı dövlətin tərkibində idi? Təbii ki, Salari dövlətinin tərkibində idi. 13-cü sualda deyilir. 9 və 11-ci əsrlərdə Azərbaycanda inşa edilmiş memarlıq abidələrini müəyyən edin. Buna birinci Xudafərin körpüsü 1027-ci ildə. İkinci Şamaxının Sündü kəndində Günbəzli məscid. Üçüncülər Gəncə qapları, Qala qapları, Gəncə Qala qapları 1062-ci ildə İbrahim Osmanoğlu tərəfindən tikilmişdir. Keçək digərçi vərəqimizə. 14-cü sualda deyilir. Sxemi tamamlayın. 9 və 11-ci əsrlərdə torpaq mülkiyyət formaları hansılardır? Burada bizə vəqf yazılmışdır. Başqa torpaq mülkiyyət formaları divan, mülk, xassə, iqta, icma Uc və ilca aiddir. 15-ci sualı deyilir. Xronoloji adıcılığı müəyyən edin. Birinci, Şirvanşahlı dövlətinin yaranması. 861-ci ildə yaranmışdır. Sazilər dövlətinin süqut etməsi. 941-ci ildə süqut etmişdir. Salarlar dövlətinin yaranması. Həmçinin 941-ci ildə yaranmışdır. Yəni, Məzvan İbn Məhəmməd Sazilər dövlətinin süqut etmişdir. İndi biz xronoloji adıcılığı müəyyən edək. Birinci, 1, sonra 2, sonra da 3 aiddir. Elven diagramına uyğun bəndləri qeydin. Sazilər və salarilər dövləti. Başlayaq. Şirvanşahların aslara salınması hər kisinə aiddir. 10-cu əsrdə süqut etməsi hər kisinə aiddir. Sazlı dövləti 941-ci ildə, Salari dövləti 981-ci ildə süqut etmişdir. Maraqlının paytaxt şəhər olması Sazlı dövlətinə aiddir. Ani və Dəbil şəhərlərin tutulması Sazlı dövlətinə aiddir.
Yusif ibn Sas tutmuşdur. Rəvvadi dövlətinin süquta uğradılması, Salari dövlət tərəfindən, Rəvvadi dövləti Salarilər tərəfindən süqut edilmişdir. Sonra, yəni Salari dövləti Rəvvadilər tərəfindən süqut edilmişdir. 17-ci sualda deyildir. Uyğunluqları oxla göstərin. 1054-cü il, 1037-ci il, 1032-ci il. Birinci deyilir. 1054-cü ildə E variantı uyğundur. Rəvvadilərin səlsualdan hasılara düşünülməsi. İkinci də deyilir. 1037-ci ildə Şəddadilərin Dəbili ilə keçirmək istəyən Bizans erməni qoşunlarına zərbə vurması. Üçüncü də 1032-ci ildə Slavyanlar yenidən Şirvana baskın etməsi. 1054-cü ildə 1037-ci ildə 1032-ci ildə. Keçək indi o bir vərəqimizə. Burada deyilir. Mənbəni oxuyun və 18-20-ci çalışmaları verilmiş məlumatlar əsasında cavablandırın. Mənbəni siz oxuyacaqsınız. 18-də deyilir. Mənbəyə əsasən bəhs olunan döyüşün əsrini yazın. Döyüş 7-ci əsrin 60-cı illərində baş vermişdir. 19-da deyilir. Mənbəyə əsasən Kür çay sahilində baş vermiş döyüşün nəticəsini müəyyən edərək yazın. Birincisində Cavanşir qalib gəldi, Xəzərlər məğlub oldu. İkincisində də yaza bilərik ki, Xəzərlər Albaniya tərəfindən qovuldu. 20-də deyilir. Mənbəyə əsasən bağlanılmış sülhün nəticələrini müəyyən edərək yazın. Birinci, Cavanşir Xəzərlərin, yəni Xəzərin xaqanının qızı ilə evləndi. İkinci, Xəzərlər əsirləri və qənimətləri geri qaytardı. Üçüncü də bir yaza bilərik ki, onlar arasında döyüşlə dayandı. Sağ olun uşaqlar, bugünlük bu qədər. Bu cür videoların davamının gəlməsini istəyirsinizsə, kanala abunə olub, like atmağı, videonun sonuna qədər izləməyi unutmayın. Gələn dərslərdə görüşənədək.